olmadığı için bu sıfa çufe sıfahında bacı bu gece kalloh ebel fez fenahında bacı bu gece bir gecedir sabrimi gəm elden alıp cu ya ebri müsibet başıma saya salıp sübh açılsa işimiz bir olan Allah'a kalır. Değerli Hacı Ağam buyurdular ki, bu gece o şehitler, Kərbəla kahramanları heç zerre kadar da ölümden korkmurdular. Birbirine zarafat edirdiler, şaka yapırdılar. Biri düştü mənim yadıma, səhv eləməsəm adı Büreyr idi. Bu gece o kadar zarafat edirdi. Ona dediler ki, niye böyle bu kadar zarafat edirsən? Dedi, gedin soruşun mənim qəbiləmdən, məni tanıyanlardan. Mən heç ömür boyu zarafat edən, şaka yapan bir adam olmamışam. Ama bu gece yeri deyildi. İmam Hüseyin ağa bu gece onlara da dedi ki, gedin, səhər mən ölməliyəm, vazih o ələmdir mənə. Açıq aşkar deyirəm, Kərbəla vətəndir mənə. Necə vətən, necə yerdi, gər istəsüz biləsüz, suyuna çatmaz əlim, toprağı kəfəndir mənə. Getmədi, heç kim getmədi. Ağa buyurdu ki, indi ki gelmirsiniz. İki barmağını kaldırdı, dedi, gəlin sabah cənnətdə öz yerizə baxın. Hamı geldi, baxdılar, cənnətdə öz məqamlarını gördülər, elə sevindilər. Bir nəfər qabağa gəlib baxmadı. O da Həzrəti Əbəl Fəzl ağaydı. İmam Hüseyn dedi, Əbbasım, gəsən də bax, niyə baxmırsan? Dedi, ağa, neynirəm cənnəti? Vallahi, beyişdim sənsən. Mən cənnəti neynirəm Hüseyn? Mən sənə baxmağı cənnət görürəm. Sən mənim cənnətimsən. Beyişdim sən, Hüseyn. Amma sabahçı günü Aşura günündə bu Əbəl Fəzl ağanı bir cür şəhid elədilər. İki şəhid var ki, onlardan demək olmur ki, onları necə şəhid edəyiblər. Biri Əli Əkbər ağadır, biri də Həzrəti Əbəl Fəzl ağadır. Könlüyüm gəmilər dolsam, Əbəl Fəzl ağlarayam. Güllər çəməndə sonsa, Əbəl Fəzlə ağlaram, yad eylərəm, o saatin düşdü qolları, ömrüm min ildə olsa, Əbəl Fəzlə ağlaram, elə gəldi, qardaşın o cür gördü, dedi, duray qardaş, ümidim qardaş, köməyim qardaş. Dur ey dəvan, lərə aslani, Əbəl Fəzli mənəm dəri. Axan su tək qızıl qani, Əbəl Fəzli mələm dəri. Oyan, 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 Əbəl Fəz, ay qardaş, məni tənha qoyan, Əbəl Fəz. Oyan, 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 Əbəl Fəz. Məni tənha qoyan, məni tənha qoyan. Buna bax, deyim tutmur dilim qardaş. Duray arxam elim, qardaş, ay qardaş,
Dilimden söz tutmur Aygan. Bu qədim, qədim nohədi oxuyuram sizə bu gecə. Nə deyir, ay mam Hüseyin ağacan Hüseyin? Deyin tutmur dilin qardaş, durayar xam elim qardaş. Sınıb sensiz belin qardaş, əbəl fəzli mələm darim. Ucadan deyək, oyan, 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 əbəl fəz. Məni yalqız qoyan, məni yalqız qoyan, əbəl. Səsvə qurban, eşkinəm de bu gecə. Oyan, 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 əbəl fəz. Bu ki bende bak, bu ki bende bak. Tükendi tam getin sensiz, büküldü qamədim sensiz. Ay qardaş, qanaqlar it rətin sensiz, əbəl fəzli mələm darim. Buna bak, özün məqsəm düvə yetdin, belə əhbabi tərk etdin. Ay atamın rəşid oğlu, məni yalqız qoyub getdin. Əbəl vəzli mələm darim, səsüb yalmışam mən. Abbas, səsüb yalmışam mən. Nə halə qalmışam mən. Adam oğlu, əlgəmizdə gəlincə, yolda qocalmışam mən. Sənə canım qurban Abbas. Ay qardaş, ay qardaş, ay qardaş. Əbəl Fəzəqadəyi gördüm, Hüseynim hələ alnımdan öpür. Qanın silir öpür alnımdan. Dedim, qardaş, niyə alnımdan öpürsən? Dedi, illət var öpürəm. Mən belə çox alnımdan, ay qardaş. Anamın ətri gəlir, ya ədəyə alnımdan. Qabırqalar sudan zəhranın ətri gəlir. Ay dada, ay dada, ay dada. Dəyərli liderim, gönlə buyurur. Allah özü şahiddir ki, mərdi əməl idim. İmam Hüseyin ağa deyir, ha qardaşına. Allah özü şahiddir ki, mərdi əməl idin. Söz yox ki, anandan doğulandan gözəl idin. Xoş hal və aşiqlərə zərbul məsəl oldun. Qan üzü gözü və axdı, biraz da gözəl oldun, ay qardaş. Can ay qardaş, can ay qardaş, can ay qardaş. Dedi Abbas, mən demirəm, məşqimi doldur gedək. Mən demirəm, rüqəyəm ağlır gedək. Ay qolsuz qardaşım, qolun yoxdi, söykən mənim çinmə. Ay qardaş, düşmən gülür, yavaş yavaş duracaq.
teymələrə bas. Su yox. Sen xəcalətəm, mən xeymiyə varma, ay başıma dolanım, bu məkanda rahatəm mən, ay qardaş, aparma məni xeymələrə, rüqən yarı susuzdan, çatlayan dodaqların görəndə ölərəm, ölərəm. Beni öldüren ay kardeş. Sine vuruk. Bir ne deyim? Ayağımın Bəni haşim, mənim istəyli qardaşim. Dönüb əl qan, nə göz yaşim, əbəl fəzli mələm darim. Məni tənha, məni tənha qoyur. Şarı gəlin. Hə, buradan başını gəlin şölə. Tamam. Adam çoxdur sizə qurban, maşallah. Bu gecə ona görə sinəni həm də çöldə inşallah oxuyarıq Allahın izni ilə, Allahın köməkli ilə. Da mən tez bitirim. Misafir gələcək, ağalar qarşılayacaqlar, mən digər camiyə də gedməliyəm ona görə. Geymişi qarəvi ey sahibi məşru ələm. Geymişi qarəni ey sahibi məşru ələm. Gəlmişi matəm və ey qolitənlə gələm. Gəlmişim matəm və ey qolitəndən gələm. Hamımız mübtələm, aşıqı Kərbələm. Hamımız mübtələm, aşıqı Kərbələm. Ya Əbəl Fəz, can Əbəl Fəz, ya Ucadan Maşallah ya Abuz geldi mi? Faz canım. Geymişi qarəni ey sahibi məşru ələm. Gəlmişi matəm və ey qolitəndən gələm. Hamımız müftələm, aşıqı Kərbəlayam. Hamımız müftələm, aşıqı Kərbəlayam. Ya Əbəl Fəz, can Əbəl Fəz. Uca bir yer. Ya Əbəl Fəz, can Əbəl Fəz. Ya Çox Zeynəbəm, anda verdi səni biz gəmlərə.
çox Zeynəbən Hami ol, o kəsə ki, hami olur məzhəbən Xadimin biz hamımız düz yola düz məktəbən Kim mürid olsan sənə kəc yola qoymaz qədəm Hamımız müftəna Sahib Kerem Hepiniz